Dostlar, hər birini salamlayıram. Xahiş edirəm, hər kəs bu videonu paylaşsın. Saxta insanların hələ də saxtakarlığa davam eləməyindən hər kəsin xəbəri olsun. Belə ki, Mərkəzi Seçki Komissiyası bizim 60 saylı Səliyyə Nefsalat Dairəsinin nəticələrini araşdırmaq üçün dairəyə göndərib. Amma təəssüflər olsun ki, bu günləri Dairə Seçki Komissiyası kənd bələdiyyələrinin, kənd icra nümayəndələrinin və polis əməkdaşlarının əlindən kənddə yaşayan müşahidəçilərə təzyiq eləyirlər. Belə ki, təzyiq eləyirlər, çağırırlar məntəqələrə, deyirlər ərizə yazın. Ərizə yazın ki, güya seçkilər şəffaf keçirilib, heç bir qayda pozuntusu qeydə alınmayıb, sonda hər kəsə protokol verilib, amma hansı ki, bunların heç biri olunmuyub. Vətəndaşlara məcbur edirlər ki, bunu yaz. Kimisini qorxudurlar işdən çıxardacaq, kimisini qorxudurlar qohumunu işdən çıxardacaq. Yəni, Dairə Seçki Komissiyası araşdırıb düzgün qərar verməkdən hələ də saxtakarlıq eləyib, saxtakarlığa davam eləməyə çalışır. Mən bütün bu saxtakarlığı görən insanlara səslənirəm ki, eləməyin belə. Bu cür saxtakarlıqla dövlətimizə, dövlətçiliyimizə zərbə vurmayın. Bu cür saxtakarlıqla insanlara təzyiq eləməyin. Videolarımız var əlimizdə. 42 məntəqənin 41-də video çəkilişimiz var. Hansı ki, o video çəkilişlər ki, iki hərbi hissədə müşahidəçilərimiz ümumiyyətlə hərbi hissəyə buraxılmadı. Bir cəzə çəkmə müəssisəsində saat 10-a qalmış cəzə çəkmə müəssisəsində buraxılıb müşahidəçimiz. Gedəndə görüb yarıya qədər bileteynlər dolub. Ondan başqa paylaşmışıq səhifələrimizdə, digər saytlarda, hər birində var. Görünür ki, məntəqə sədirləri sonda bülletenləri saymadan hər bülletenləri götürərək məntəqədə aradan çıxır, gedir polis maşını oturaraq ərazidən uzaqlaşır. Bu kimi saxtakarlıqların videoları var. Siz buna nə montaj adı verə bilməzsiniz, siz bunu nə inkar eləyə bilməzsiniz. Amma təəssüflər olsun ki, siz bununla, bu faktları bilə-bilə hələ də saxtakarlığa davam edirsiniz. Eləməyin belə. Bataqlıqda ola-ola özünüzü batırmayın. Biz bu mübarizədə sona qədər varıq. Biz bu mübarizəni sona qədər də aparacağıq. Ona görə saxtakarlıqlara getməyin. Çünki sonda hər bir kəs elədiyi bütün saxta əməllərə görə cavab verəcəkdir.